Ölkəmizdə hər il oktyabr ayının son bazar günündə qış vaxtına keçidlə əlaqədar olaraq saatlar bir saat geri, mart ayının son bazar günündə isə yay vaxtına keçidlə əlaqədar olaraq saatlar bir saat irəli çəkilirdi. Ancaq Nazirlər Kabinetinin 131 saylı qərarına əsasən bu keçidlər ləğv olunur. Saatların yay və qış vaxtına keçməsi prosesi insanlarda müəyyən problemlər yaradırdı. Hesablamalara görə hər il saatların dəyişdirildiyi zamanlarda xəstəxanalara müraciət edənlərin sayında 12% artım müşahidə olunurdu. Elə bu səbəbdən də söyləmək olar ki, saatların sabit saxlanması qərarı çoxunun ürəyincədir. Bu saatda öyrəşdi, bu saatdan gedəndə qəşəng gördü işimiz. Bir də başı saatda dalaşırsan kimi biz qalırıq ortada. Bir az tez durursan, bir az nə bilim nə qalarsan işlərimiz yaxşı alınmır. Bütün cəmaat əsəbləşir də yox. Dəyişilin. Uşaqlar dərsə qayda qanunla gedə bilmirdi. Dəyişilməsə yaxşıdır da, insanlar təsirli hissəsəməz, psixologiyasından, bir gün, üç gün, dört gün öz acələnmirsən. Öyrəşmiş də bu rejimə, elə bil dəyişiləndə nəsə narahatlıq olur, elə bil hiss eləyir də. Mütəxəssislər də bildirir ki, saatların yay və qış vaxtına keçməsi insan orqanizminə və psixologiyasına negativ təsir göstərir. Yəni, bu qərar yerinə düşüb. Təqdirə layiq bir qərar hesab etmək olar. Çünki insanların deyək ki, psixologiyasına, fiziologiyasına müəyyən təsirlər göstərirdi. Və ERMİ statistikaya görə insanların 15%-dən 20%-nə qədər onlar öz səhhətlərində, əhvallarında müəyyən diskomfort hiss edirlər. Bu, daha çox yaşlı insanlara, az yaşlı uşaqlara, müalicə prosedurları qəbul edən xəstələrə də pis təsir göstərdi. Dünyanın 110 ölkəsində tətbiq edilən saatların yay və qış vaxtına uyğun olaraq dəyişdirilməsi iqtisadi baxımdan da sərfəlidir. Çünki bu sayədə enerjiyə hər il 2% qənaət edilir.